Xatirə ilə dostluq. Aramızda ancaq dostluq münasibətləri var. Mən də ailəliyəm. Demirəm aydan arı, sudan duruyam, amma evliyəm. Xatirə də ailəlidir. Gözəl həyat yoldaşı var. Bu sözləri əməkdar artist Vasif Məhərrəmli Lentaza müsahibəsində deyib. O, duet ortağı Xatirə İslamın ailəsindən söz açıb. Vasif bildirib ki, həmkarının həyat yoldaşı Fəxrəddin bəy ilə dostdur. Fəxrəddinin savadına, dünya görüşünə heyranam. Bir neçə dil bilir. Buna qipt edirəm. Yeri gələndə Xatirəni ona yaraşdırmıram. Düzünü bilmək istəyirsinizsə, Fəxrəddin daha yaxşısına layiqdir. Xatirə inciməsin. Ona hər zaman bu barədə bəxtəvərlik verirəm. Deyirəm, get gecə gündüz dua et ki, qarşına belə insan çıxıb. Saf, təmiz, ağıllı, savadlı.